Axşamınız xeyir. Yenə şənbə axşamı. Yenə mən, yenə FM Express qrupu, yenə Fərid, yenə Fərrux, yenə Kənan. Ya da yox, belə çox uzun çəkəcək. Yenə biz sizin qarşınızdayıq. Başlayırıq. Zaman sarı sinirinizə toxunmaq istəmişik. İndi gələcək qonağımız isə bunu hər iki mənada edib. Tarif açısı Humay Qədimova qonağımızdır. Salam Humay hanım. Salam. Hoş gelmişsiniz. Çok sağ olun. Sizi de tarımızı da salamlayıram. Çok sağ olun. Biz her ikimiz de şadıq. Niye göre sizce məhz Hit the Road Jack? Çünkü ben bunu hem ifa eləmişim hem de ki oxumuşam. Çok güzel ifa eləmişsiniz bu arada. Çok beğendik. Ama size bir sualım var. Mənə maraqlıdır. Siz bu mahnının sözlerin tərcüməsini bilirsiniz? Tərcüməsin ilk vaxtlarda öğrenəndə tabii ki tərcümə eləyib rahat mən idi mənə öyrənmək. Orada maraqlı bir sətir var. Deməli, you're the meanest old woman that I've ever seen. Yəni tərcüməsi belədir ki, sən bugünə kimi gördüyüm ən pis xasiyyətli qoca qadınsan. Toylarda bunu kimə həsr eləyirsiniz, yoxsa sifariş edirlər? Gənclərimiz istəyir, biz də oxuyuruq. Yo, amma zarafat bir yana çox maraqlı ifadır. Çox sağ olun. Biz fikir vermişik ki, siz musiqi trendlərindən geri qalmırsınız. Heç biri gözünüzdən, qulağınızdan qaçmır. Elə təxmini bir ay bundan əvvəl Rema və Selena Gomez'in Calm Down mahnısını ifa eləmişdiniz. O da çox gözəl alınmışdı. Biz bilirik ki, hamı da bu gözəl alınmır təəssüf ki. Ona görə sizi təbrik eləmək istəyirəm. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Bu xarici ifalara son zamanlar sizdə belə maraq oyandı. Siz bu eksperimentləri aparanda əsasən nəyə fokuslanırsınız? Elə mahnı var ki, çalışmışsınız, amma gördünüz ki, yox, bu o deyil, alınmır tarda. İlk dəfə 2007-ci ildə Tarkan Bakıya gəlmişdi və o vaxtı təşkilatçı Nahid Emiloğlu, Allah rəhmət eləsin, onun vasitəsi ilə təklif olundu ki, Tarkana, Tarkamança sizi müşahidə eləsin, amma sizin repertuar olsun. Biz o vaxtı Tarkanla bərabər Oynama şıqıdım və Yakalarsan mahnısını tarda ifa elədi. Mən həmin vaxtı başa düşdüm ki, Heydər Əliyev adına sarayda bu tamaşaçılar tərəfindən çox pozitiv və müsbət qarşılandı. Milli alətlərin bu cür formada səslənməsi. Və o vaxtdan yadımda saxladım, dedim, mən nə vaxtsa belə bir işi görəcəm. Çünki tamaşaçılar mənə elə gəlir ki, fərqli bir şeylər istəyirlər. O eksperimentləri boşuna soruşmadım. Mənə maraqlıdır bir Tarzən xanım, yəni repertuarını hazırlayanda əsasən nəyə fikir verir? Mahnı dəbli olmalıdır, yoxsa sadəcə sizin ürəyinizcə olmalıdır? Bəzən mahnı dəbli olur, amma alətə yaraşmır, səslənmir alətdə, rezonans vermir. Əsasən üstünlük verirəm, təbii ki, trenddə olan olsun və insanların yaddaşında, şuurunda qalsın və mən belə başa düşürəm ki, insanların alt şuurunda 99-2000-ci illərdən, yəni 2010-cu illərə qədər olan trend mahnılar daha çox şuur altı yadda qalır. Nostalji yaradan. Bəli, və o daha çox tutur. O daha çox maraqla qarşılanır. Mən deməzdim indiki musiqilərdə, amma indikilərdə biraz təbii ki, musiqilər çoxalıb, dünyaya bizim açılışımız daha çoxdur. Bir düymə vasitəsilə istədiyimiz dünya musiqilərini izləyə bilirik. Ona görə də biraz gəncləri də qınamaq olmur. Gündə bir mahnı çıxır və bilinmir, o trend olur, olmur və yaddaşlarda qalır. Ola bilər ki, mahnı var ki, məşhur olmur, amma yaddaşlarda qala bilir.
Bax, bu İllər da... sonra xatırlayırsınız, elə ki, belə bir mahnı olub. Bəli, bəli. Bunun üçün də əlbəttə ki, mütəmadi olaraq ayaqlaşmaq lazımdır və musiqi həddindən artıq çox dinləyirəm ki, ondan müasir musiqinə, zövqlə ayaqlaşa bilək. Deməli, ölkədə qadın tarzənlər olub. Amma indiki, bugünkü gənclər sizi örnək görürlər. Bu uğurunuzu nəyə bağlayırsınız? İlk, yəni, qadın tarzən deyəndə məncə gənclərin ağlına siz gəlirsiniz. Sizcə elədir, yoxsa yox? Siz düz fikirləşirsiniz. Diplomatik cavab verdiniz. Azərbaycan mədəniyyətində, qadın ifaçılığında daha çox tanınan və belə deyək də, mən düşünürəm ki, o tarixdə qalacaq. Ceyran xanım Haşımova, efir vasitəsilə də salamlayıram. Amma son, deyərdim ki, 2000-lərdən bu tərəfə... İlk dəfə onu görmüşdü, səhv eləmirəmsə, əlində, tarla, səhnədə. Ceyran xanımın sənətinə təbii ki, böyük hörmətimiz var, özü ilə də çox gözəl münasibətlərimiz var, Allah can sağlığı versin, amma mən daha çox bəyləri efirdə görüb, bu sənəti sevmişəm, yəni bunu açıq danışmaq lazımdır. Və bugünkü gündə də bunu demək lazımdır ki, sonraki, məndən sonraki tar sənətinin xanım ifaçılığında əlbəttə ki, gəlirlər. Mən özüm Asilcan Aladına Musiqi Kollecində 15 ilə yaxında pedagoji fəaliyyətlə məşğulam, muğamı tədris edirəm və mənim işlədiyim ildən etibarən artıq əvvəlki illərdə yavaş-yavaş gəlirdi qızlar. Çox təkdik, 3 ildən bir, 5 ildən bir gəlirdi. Amma indi hər il demək olar ki, qızların sayı artıb, tələbə qızların sayı artıb. Və mən düşünürəm ki, yəqin ki, mənim az da olsa xidmətlərim var. Sizin adınız, gözəl sənətkarımız Xumar Qədimovayın adını da çox oxşayır. Olur ki, məclislərdə sizi səhv salıb, miyana gözləri xahiş eləyirlər. Başınıza gəlib belə bir şey? Yox, elə bir şey olmayıb, amma çox vaxta həmişə mənə deyirlər ki, siz Xumar Qədimova ilə qohumsuz. Deyirəm ki, yox, bu sadəcə bir təsadüfüdür ki, soyadlarımız eynidir. Müəlliməsiz, sizin tələbələriniz var. Sizin yanınıza yazılmaq istəyən gənclər... Çoxdur, çox. Əsas üç qayda, tələbə necə olmalıdır sizin üçün? Birincisi, tələbəni götürürəm, musiqi məktəbinin 5 illiyini bitirən, sıfırdan götürmürəm. Və bununla da müraciətlərin həddindən artıq sayı çox olduğuna görə özüm də çox təəssüf hissi keçirdirəm. Çünki zaman yoxdur sıfırdan, belə deyək də, o tarın əlifbasını başlamaqdan. Və həddindən artıq çoxdur müraciətlər. Hətta xarici ölkələrdən də, Özbəkistandan da var, qonşu ölkələrimizdən də var. Hətta onlar distant şəkildə çox xahiş edirlər ki, heç olmasa distant şəkildə məşğul ola bilək. Buna təbii ki, zaman yoxdur. İkincisi, tələblərim ondan ibarətdir ki, birinci, bəli, musiqi məktəbinin təhsili olmalıdır. İkinci, yəni bu sözsüz musiqi ritmi və musiqi duyumu olmalıdır. Balaca da istedad olanda... Neçə aya öyrədə bilərsiniz? Ay yox. Aynan sayılır. Ay yox. Həftə? Yoxsa illər lazımdır tar üçün? Siz elə hesab edirsiniz, tar çox asan alətdir. Mən gitara ifa eləyə bilirəm, gitaranı bacarıram. Neçə müddət öyrənmişsiniz? 3-4 ay. Musiqi təhsilim yoxdur. Gəlin, yerimizi dəyişək, indi suallarımı öyrəm. Yaxşı, mənim musiqi təhsilim yoxdur, gitaranı özüm öyrənmişəm. Bu sizin artıq istedadınızdan xəbər verir. O deməli, tara da bəlkə də istedad var da. Neçə ay öyrənə bilmərəm də, yəni ki, mütləq il olmalıdır bu. Biz bunu eksperiment apararıq. Mütləq. Prinsip söhbəti də. Onun cavabını o zaman orada tapa bilərik. Belə mənə biraz çətin olar bunu demək. Siz özünüz 14 yaşında başlamışsınız. Bəli, mən biraz gec başlamışam. Bu gecidir tar üçün. Bəli, əlbəttə. Əslində tara 9-10 yaşından başlamaq lazımdır. Yox, niyə? Elə deyil. Yəni, istedada biraz da həvəsi olan insan üçün mənə elə gəlir ki, bəlkə də daha rahat ola bilər. Amma tarın müəyyən o kaprizlərini bilirəm. Müəyyən o qaydalar var ki, onun əziyyətini hər adam çəkə bilmir. Tez tükənir. Səbri tez tükənir. Amma təbii ki, istək və bu hər bir işdə vacibdir, təbii ki. Təbii. Siz ilk dəfə tarı görəndə o hissləri bizlə bölüşündə nə vaxt olub, necə olub? Mən bilirəm, sizi fortepianoyda yazmışlar, amma siz etirazını bildirdiniz ki, yox, fortepiano istəmirəm. Mən fortepiananın 7 illiyini bitirmişəm musiqi məktəbində və mənim bununla bağlı diplomum da var. Sadəcə ailədən gəldi, birimizi tara qoydular, birimizi fortepiano musiqi məktəbinə qoydular. Qardaşım tar sinifinə, mən isə fortepiano.
Və mən qardaşım evdə məşq edirdi, mən də o bir otaqda piyanada məşq edirdim. Mən baxırdım, görürdüm ki, o tarın səsi və orada çalınan melodiyalar, yəni ki, burada əsas səbəb muğamlar, milli musiqilər, bəstəkar mahnıları, Azərbaycan bəstəkarlarının əsərləri və tarın özünün ecazkar bir səsi məni özünə çəkdi və mən oğrun-oğrun öyrəndim. Çünki evdə hamı müharibə elan eləmişdi ki, yəni olmaz, piyananı oxumalısınız. Və mən gizli-gizli öyrəndim, amma öyrənməyim də bir iki ilə çəkdi. Və o iki ildən sonra mən bizim ikimizin olan sevgimizi evdə bildirdim. Və ən çətin dərsləriniz yadınızdadır. Yəni, elə bir dərs olur ki, çıxdınız, deyiz ki, yox, mən bu tarımın başını buraxacam, mən neydi? Onun səsi, bilirsiniz necədir, onun səsi məni özünə valeh eləmişdi. Adicə bir boş simi də vuranda, adi, belə deyək də, bu səsi də verin, yəni onun özündən bir zövq alma məsələsi var da. Yavaş-yavaş birinci əslində çətinliyimiz mizrabı tutulma qaydası oldu. Mizrabın tutulma qaydası biraz çətin məsələ idi. Sonra tarın pastanovkası, tarın tutulma qaydası və s. və s. və s. axırda gəldi. Bax, bu səviyyəyə qədər çıxdıq. Bir məlumata da çox təəccübləndim. Çox sağ olun. Siz tardan əlavə həm də ud ifaçısısınız. Və maraqsız odur ki, siz özünüz öyrənmişsiniz bunu. Necə ki, mən gitaranı öyrənmişəm. Siz də internetdən öyrənmişsiniz udu ifa eləməyib. Azərbaycanda bir müəllim olmadı sizə öyrətsin, yoxsa özünüz belə istədiniz ki, özünüz öyrənirsiniz? Ümumiyyətlə, Azərbaycanda udu kimlər öyrənibsə, bunlar hamısı, mən 100% bilirəm ki, özləri öyrəniblər. Çünki Azərbaycanda udun məktəbi yoxdur. Yəni, nə musiqi məktəbində var, nə də və s. istər kolleclərdə, istər konservatoriyada. Bu olmadığına görə, bunun demək ki, ümumiyyətlə, simli alətlərin, mən deyərdim ki, açarı gəlir tardan başlayır. İndi təbii ki, burada bizim gitar ifaçılarımız da var. Onlar yəqin ki, mən bu sözümdən inciməzlər, amma... Mən də gitar ifaçısıyam, baxın da, yəni. Çox yaxşı, çox yaxşı. Yəni, onu demək istəyirəm ki, tarın öyrənilməsində istər orada xarici bəstəkarların əsərlərindən, Avropa əsərlərindən sənin xəbərin olur, Azərbaycan bəstəkar əsərlərindən xəbərin olur, muğamlardan xəbərin olur, klasikanı bilirsən, qərbi bilirsən, şərqi bilirsən. Yəni, bu alət hər bir, belə deyək, janrının açarıdır. Sən burada bunu öyrənəndən sonra orada sənə ən azından yəni rahat olur. Birincisi, mizrab, demək olar ki, udda da mizrabdan istifadə olunur. Düzdür, pastanovkaları ayrı-ayrı olsa da, daha çox dinləmə, bəli, internet vasitəsilə bilirsiniz ki, şərqin alətidir, biz də şərqin bir zərrəsiyik. Daha çox yaranıb, səslənir və bunun popülərliği, bu alətin popülərliği Ərəbistan və bizim qardaş ölkəmiz Türkiyədə daha çox popülərliği qazanıb. Və belə internet vasitəsilə öyrəndim, hələ də öyrənirəm. Mən deməzdim ki, tam peşəkaram. Humay xanım, 2015-ci ildə bir arzunuzu dilə gətirmişdiniz. İstəyirəm hətta o sitat gətirim. Deməli, demişsiniz ki, 7 əsas muğamımızı tarın müşahidəti altında dəzgah şəklində lentə yazdırıb və qızıl fonda təqdim etmək istəyirəm. Bəli, artıq 3-ü hazırdır. 4-üncüsünü yazmaq ərəfəsindəyik studiyada. Bu da 12 muğamdır, bunun 7-si əsas, 4-ü əlavədir. Biraz çətin məsələdir. Ona görə bu iş uzanır ki, burada araşdırma işi daha çoxdur. Çünki muğamlar bizim kökümüzdür və bu kökdə gələn böyük sənətkarlarımız bunu şifahi yaradıcılıqda illər-illər gətirib bizə ötürüblər. Və bunu da bir çox tarzənlərin ifasında qulaq asmaq lazımdır ki, belə deyək, Əsənd Dadaşov, məsələn, Bayat Şirazı bu formada çalıb, filan şöbələrində bu nüanslardan istifadə edib, bəs başqası necə? Yəni, bu araşdırma işi biraz çox olduğuna görə, həm də ki, muğam dediyimiz biz, belə deyək də, klasik muğamdan danışırıq. Yəni, orada da şöbələr var. Şöbələrdə ola bilər muğamlarda, bir muğamda, məsəl üçün, 12 şöbə ola bilər, birində 8 şöbə ola bilər, birində 9 şöbə ola bilər. Bu, əlbəttə ki, zamandır. Yəni, buna da zaman, həm buna zaman ayırmalısan, həm gəncləri düşünməlisən, onların repertuarını onlara çatdırmalısan, həm biraz çətindir, amma proses gedir. Bu işi də sizə uğurlar arzulayıram. Çox sağ olun. 2015-dən 8 il keçib, 7 muğam demişdiniz, 8 eləyə 2023-də inşallah tamamlayarsınız. Yox, ondan da əlavə başqa proyektlərimiz də var və bu yaxınlarda da demək olar ki, 2-3 gün ərzində tamaşaçıların
həvalə eləyəcəm. Dijital platformalarda bir saatlik Tarın bütün Azərbaycan bəstəkarlarının musiqiləri, kino filmlərindən də ola bilər, musiqilər var orada. Xeyirli uğurlu olsun. Yəni bunu artıq hazırdır inşallah. Yəni uğurunuzdan danışmışkən, mənə maraqlıdır ki, ən böyük uğurunu soruşmayacaq, çünki məncə ən böyük uğurlarınız hələ qabaqdadır. İlk uğurunuz maraqlıdır. Sizə görə ilk uğurunuz nədir? Bəlkə hansısa xüsusi bir ifadı, hansısa səhnədir, hansısa sənətkarın qarşısında bəlkə çıxış eləmişsiniz və öz-özünüzə düşünmüşsünüz ki, mən böyük bir uğur qazanmışam. İlk o his nə vaxt yaranıb sizdə? İlk o vaxtı, səhv eləmirəmsə, 17 yaşım var idi. Biz qızlardan ibarət muğam üçlüyü yaratdıq. Elə kollecin tələbələrindən ibarət. Mən də kollecdə oxuyurdum. Və biz, belə deyək də, 3 ay, 4 ay məşq eləyəndən sonra biz bunu kollecin rəhbərliyinə göstərdik ki, bax, belə bir bizim repertuarımız var, belə bir kollektiv yığmışıq filan. Çox xoşuna gəldi, bəyəndi rəhbərlik və bizi ilkin olaraq ilk tədbirimizi, çıxışımızı Heydər Əliyev sarayında konsertə bizim adımızı yazdı və biz orada çıxışımız oldu. Bu, əlbəttə ki, 17 yaş üçün çox böyük uğur idi. Təsəvvür ilə o səhniyə çıxdıq. Əvvəlcə başım gicəlləndi, tamaşaçıları görəndə, sonra belə ayaqlarım titrədi. Mənim üçün ilk uğur odur, uşaqlığım bir uğuru idi. Bu sənətə o qədər həvəsim var idi, sevgim var idi ki, sanki elə hiss elədim ki, mənim xəyallarım gerçəkləşir. Yəni, təbii ki, bu mənim üçün böyük uğur idi. O, bayaq dediyinizdə, təşəkkürmü bildirəm, çox sağ olun. Az öncə dediyiniz, verdiyiniz sual isə, əlbəttə ki, uğurlar çox olub, amma daha möhtəşəm uğurları mən özümdə planlayıram, düşünürəm. Düşünürəm ki, onlar gələcəkdə olacaq. Hər uğurunuzda yenə dəvət eləyərik sizi. İnşallah, çox sağ olun. Keçən il sentyabrında siz Şuşaya yollanmışdınız. Bəli. Sonra İnstagramda İntizar mahnısını ifa edib paylaşmışdınız. O möcüzəli torpaqda ifa etmək sizin üçün nə məna daşıyırdı? Əlbəttə ki, çox sevincliydim, çünki mənim atam 1-ci Qarabağ müharibəsində döyüşüb və haradasa bir 6-7 aydan sonra, oradan gələndən sonra vəfat edib. Təbii ki, orada anılarımız var ailə olaraq və mən çox uşaq idim, 12 yaşım var idi. Təsəvvür edin ki, biz hər zaman o cür gözəl yerləri bizim nəsil nümayəndələrdə, yəni biz yaşda olan gənclər hər zaman televizorda görürük. Bir də var, sən onu gəlirsən, canlı görürsən. Bu çox möhtəşəm bir hisslər idi. Allah xalqımızı qorusun, Allah bizim əskərlərimizi qorusun, dövlətimizi qorusun. Amin. İndi isə televiziyanın vazgeçilməzinin vaxtıdır. Reklamlara ayrılırıq. İstəyirəm, İnstagram barədə biraz söhbət edək. Bilirəm ki, sosial şəbəkələrdə aktivsiz. İnstagramımızda fikir vermişəm. Siz Möhtəşəm Yüzyıl serialını çox sevirsiniz, tez-tez fraqmentlər paylaşırsınız. Hamını maraqlandıran sual. Hürrəm Sultan yoxsa Mahidə Evran? Hürrəm Sultan mənim üçün çox ağıllı bir qadındır. Əslində deyirlər ki, Hürrəm Sultan çox... Nə deyirlər, şeytanlıq eləyir də, yəni bir çox cadılıq eləyir, o türklərin sözü olmasın. Amma əslində elə deyil, o obrazında, rolündə onu göstərir ki, dəymə mənə, dəyməyim sənə. Əslində o mənim üçün çox haqlı bir tərəfdir. İndi neynəsin ki, Sultan Süleyman onu sevdi. Sonra İnstagram storinizdə başqa maraqlı bir şey görmüşük. Çox əməlli incələmiş İnstagramınızı gördüyünüz kimi. Bir maraqlı sual səsləndirmişdiniz ki, niyə görə fevral 28 gündür? Mənə maraqlıdır, siz bu sualın cavabını tapdınız. Mən elə onu yazmışdım ki, mənə desinlər. Storinizi göstərmək istəyirəm. Mənə desinlər. Mən özüm bilmədiyimə görə elə soruşmuşdum da tamaşaçılardan. Doğrudan niyə 28 gündən ibarət? Cavabını tapa bilmədiniz hələ ki. Heç kəs də cavab vermədi. Doğrudan, heç kəs də bilməyib. Əziz izləyicilər, çox xahiş edirəm, Umay xanımın İnstagram səhifəsinə bu sualın cavabını göndərim. Gözləyirəm, bəli.
Kumay xanım, bu möhtəşəm sualınızdan sonra biz ilhamlandıq və sizin üçün bir rubrika hazırladıq. Daha maraqlı suallar və istəyirik ki, siz onları cavablayasınız. Mən sizi bugün like elədim. Kumay xanım, mən bilirəm ki, siz 3 aydır artıq ingilis dili kurslarına yazılmışsınız. Uğurlar arzulayırıq. Çox sağ olun. Fikir vermişəm, siz ingilis dilini öyrənirsiniz, xarici ifalarınız var. Hara köçməyə planlaşdırırsınız? Bunların hamısı musiqiyə sirayət etmək üçün edirəm. Yəni ki, heç hara köçmək planınızı yox, yox, yox. Mənim üçün Azərbaycan, məmləkətim, Bakı, mənim üçün öz doğma diyarımdır. Siz tədbirlərdə çox olursunuz, xarici ifalar öyrənirsiniz, ingilis dili öyrənirsiniz. Ona görə mənə maraqlıdır ki, indi bəlkə hansısa tədbirdə sizə bir xarici vətəndaş yaxınlaşsa, hansısa mahnı istəsə sizdən, siz onunla necə ünsiyyət quracaqsınız? Ona görə sizi hazırlamaq istəyirik. İngilis dilində, Azərbaycan dilində mahnı adları deyəcəm. Və sizdən xahiş edəcəm ki, onu tərcümə edəsiniz. İndi siz heç nəyi nəzərə almırsınız. Mən axı özünüz dediniz 3 aydır da. Olsun da, olsun. Biz rahatdan başlayacaq. Nəzərə alın ki, ola bilsin, ingilis dili müəllimimiz də bizi izləyir. Ona görə elə ki, siz də anlamasın. Başlayaq. Olar. İngilis dilində deyəcəm. Görün, tapırsınız nə mahnıdır. I have poured water to the streets. İpucularından, tanınız sözlərdən bəlkə nəsə tutarsınız. Water var idi ən azından. Water-la bağlı. Aha, su. Küçələrə su səpmişəm. Bravo! Bu da bəlkə daha asan olar. The life has gone by, the day has gone by. Gəlin bu əsas sözlərdən. Gün, sağ ol. Yox, sağ ol yox idi. Bay. Bay, o başqa baydı. Günü düz tapdınız. The life da var idi. Ömür keçir, gün keçir. Bravo! İndi işinizi biraz çətinləşdirmək istəyirəm. Azərbaycanca. Mən bilirdim elə belə olacaq. Bu qədər bu təvazökarlığın, humanistliyin qarşısında bilirdim ki, bunun axırı. Bədəli olmalıdır. Bəli, bəli, bəli. Təsəvvür edin ki, sizdən bana-bana gəl mahnısını istəyirlər. Necə tərcümə edərdiniz? Come me. Come me me onda. Come to me, come to me. Gəlin belə eləyək. Sonda sizə bir müsabiqə təşkil eləmişik. Sizə və möhtəşəm tarınıza nədən sonra ilhamlanmışıq? Pink Panther ifasından sonra. Sizi kinotar müsabiqəsinə dəvət edirəm. Umay xanım, musiqiçilərimiz sizə köməkli edəcəklər. Elə istəyirəm Pink Panther-dən başlayaq. O ifanızı çox bəyənmişdim. Zəhmət olmasın. Bravo və sonuncu posteri göstərirəm. Mission Impossible, çətin tapşırıq. Thank you.
Nurmay Hanım, o kadar beğendim ki, bilsem daha çok poster hazırlayardım. Bir tanesini de isteyeceğim. Meşhur bir soundtrack'ten, hansı serialdan, mesela için, siz beğendiğiniz. Çok sağ olun geldiğinizə görə. Mən təşəkkür edirəm. Çox sağ olun. Möhtəşəm ifalar idi. Yenidən görüşmək ümidi ilə. Çox sağ olun. Minnətdaram. Şeylərə görə də təşəkkürlər. Çox sağ olun. Shakespeare dünya bir teatrdır, insanlar isə onun aktorlarıdır deyib. Bilmirəm biz həyatda rolumuzu necə oynayırıq, amma indi gələcək qonağımızın səhnədə necə rol oynadığını yaxşı bilirik. Qonağımız əməkdar artist İlqar Cahangirdir. İlqar müəllim, xoş gördük. Xoş gördük. Yeriniz rahatdır. Bura çox rahat oldu, ona görə özüm biraz narahat hiss elədim. Bir daha salamlayıram. İlk sualım. Tamaşalarınız necə idi? Mən də birinci salamlayayım da. Buyurun, buyurun. Mən də tamaşaçılarımızı salamlayıram. Bizim kamera arxısında olan işçilərimizi salamlayıram. Musiqiçilərimizi salamlayıram. Buyurun. Tamaşaçılardan danışdıq, elə onunla davam edək. Tamaşalarımız necə gedir? Tamaşalarımız, teatrımızda olan tamaşalar yaxşı gedir. Bugün də sizi tamaşa gözləyir, amma bir aktorun tamaşası. Mən suflör kimi sizə köməkli eləyəcəm. Əsəl odur ki, sevən tamaşalarımız, tamaşçılarınız buradadır, alqışlarla görürük. Keçək əsas məsələyə. Stefan Zweig'in ən məşhur novellalarından olan biri Yad Qadının Məktubu adlı tamaşa baş tutub, siz də baş rolda. Bunun tarixçəsi bizə maraqlıdır. Kimin təşəbbüsü idi, necə dəvət elədilər, nə qədər təklif elədilər, necə reaksiya verdilər sizin o baş rolunuza? Baş rol deyəndə ki, o tamaşada, əgər novella ilə tanışsa, tamaşaçılarımız da tanışdı, orada bir qadından gedir, yəni söhbət. O sadəcə Vidadi müəllimi... Məktubu alan elə bir gələn. Bəli, bəli. Vidadi müəllim, Vidadi Həsənov bizim ustadımız, müəllimimiz. O əsəri səhnələşdirib və mənim obrazım orada elə bir əlavə olunub. Mənim obrazım əlavə olunub. Sadəcə mən bir hakim kimi mühakimə eləyirəm orada bütün bu hadisələri. Günahkar axtarırsınız, yəni? Həm günahkar axtarıram, həm qınıyıram, həm qınamıram və sonda məlum olur ki, bu həyatdır. Yəni, hər şey ola bilər. Gəlin, baxın, ümumiyyətlə, teatrda tamaşaçı mütləq olmalıdır. Yəni, teatr tamaşaçısız teatr deyil. Bu, hər halda əsərdən əvvəldən tanış olmuşdur. Bəli, bəli, mən o... Deyirlər ki, ümumiyyətlə, Stefan Zweig kimi platonik sevgini ifadə edən ikinci şəxs yoxdur. Mən özüm tanışam əsərdən. Qarışıq duyğular yaşayır adam. Hər bir, siz demiş kimi, mühakimə edir, günahkar axtarmağa çalışır. Vidadi müəllimin bir sözü var, deyir ki, biz tamaşaçıya sadə bir sevgini göstərsək, bu maraqsız olar. Doğrudan da, yəni, Zweig'in yazısı, Zweig'in təsəvvürü, Zweig'in verdiyi bu sevgi doğrudan bizim üçün müəmmalıdır. Biz orada tamaşaçılarla hər tamaşadan sonra müzakirə edirik. Yəni, tamaşaçılar gedən də olur, qalan da olur və otururuq, onlarla müzakirə edirik. Hətta orada bizim qəhrəmana haqq qazandıran da olur. Orada mən müraciət edirəm, deyirəm, belə bir müraciət var orada ki, sizi tanımayan, sizə qarşı soyuq, yəni biganə bir adama görə bu məhrumiyyətlər girdabında bataqlığa düşmək nə dərəcədə düzdür? Mən tamaşaçılardan soruşuram, yəni siz bunu eləyərdiniz, orada tamaşaçılar var ki, hətta mən belə bir söz deyir ki, siz bunu başa düşməzsiniz, bu sevgidir. Bu sevgidir. Həqiqətən də, yəni, hər kəsin özünün bir münasibəti var.
Schwieg'in də böyüklüyü odur ki, elə bir əsər qoydu ortaya ki, yəni bu heç kimin, bu bir cür ola bilməz də. Yəni ağ qara ilə biz kifayətlənmirik. Həyat rəngarəngdir, sevgi də rəngarəngdir. Bir sözlə oxuyun məsləhətdir. Çox da uzun deyil, qısa bir, qısa bir əsərdir. Əsas məsələ orada məktubdur. Və məktub yazmaq da biz bilirik ki, romantika göstəricisidir. İndiki dövrdə sözsüz ki, bu yəni elektron məktublara aid edə bilmərik, o çox fərqlidir. Amma siz, bizə maraqlıdır ki, siz özünüz gəncliyinizdə məktub yazmışsınız və yaxud sizə məktub yazıblar mı? Təbii, yəni biz də artıq, biz də Sovet dönəmini yaşamışıq. Yəni bizim o yeniyetmə dövrümüz Sovet vaxtı 80-lərə düşür, 80-lərin əvvəllərinə. Bəli, hətta orta məktəbdə belə... sinifdə sevdiyimiz qıza kiçik bir məktub yazıb onun partasına ya aşağı qoyardı. Dəftərdən çıxarırdınız yəni. Bəli, bəli, aşağı qoyardı. Təbii, yəni olub. Hətta hərbi xidmətdə də olanda da olub. Hətta bizdə deməli balaca uşaqlar vardı. Onlara bir 10 qəpik, 15 qəpik verib bir kağız verib deyərdi ki, bax o toylar olurdu. Bizdə bu çardaq toyları deyirdilər də, ancaq ora xanımlar olurdu, biz, yəni kişilər ora girmirdi. Orada balaca uşaqlar olardı, biz də bir şey yazıb verərdik ki, apar ver bunu filan kəsə. Təbii, hamımız keçmişik. Maçtalyonlar idi, də orada. Söhbətimizi bölmək istəməzdim, amma qısa reklam fasiləsinə ayrılırıq. Reklamlardan sonra davam edəcəyik. Bu posterdan məlum olur ki, sizə məktubları Oksana xanım yazmışdı. Bəli. Məktubu daha doğrusu. Digər vətəndaş kimdir? Çünki paçtalyona oxşatmadım. Yox, o biz elə bil ki, qəhrəmandır. Həmən o laqeyd qəhrəmanımız. Laqeyd, yəni qəhrəman, Oksana xanımın oynadığı qəhrəman bizim yazısını sevir. Dəlicəsinə uşaqlıqdan, 13 yaşından ona vurulur, 13 yaşından və hətta anası o şəhərdən onu aparanda belə getmək istəmir. Sonra məcbur qayıdır o şəhərə və işlədiyi yerdən belə hər gün gəlib onun elə bir pəncərəsinin altında. İndi biz vaxtilə biz olardıq, yəni biz sevdiyimiz qızların eyvanlarının, pəncərələrinin altında. Amma burada qəhrəman qız, qız yəni... Hər gün gəlib o yanan işığa baxır ki, bu evdədir və bir dəfə çıxacaq. Və illərlə bunu edir. Və günlərin bir günü bunlar rastlaşır və təbii ki, yazıçımız sadəcə onu bir qadın kimi görür və sona qədər də bir qadın kimi görür, amma unudur həmişə. Yəni, hər dəfə bir neçə dəfə görüşürlər, amma heç vaxt onun yadında qalmır. Yadında qalmır. Və sonda elə olur ki, bir neçə dəfə təkrarlayır. Bəli, bəli, hətta neçə dəfə təkrarlanır. Hətta orada elə səhnələr var ki, ona gül alır. Hər il onun ad günündə ağ gül alır. Və o ağ gülü onun yadına salır hər dəfə. Yenə də o qəhrəman yazısı xeyri yoxdur, onun yadına düşmür. Var elə insanlar. Mən hətta bizim cəmiyyətdə tanıyıram, bizim elə dostlardan biridir ki, məsələn, o da elə bir həyat keçirdir, məsələn, yaşayır. Və onun qadınları olan münasibatı tam fərqlidir. Yəni, o da deyir, mən də unuduram, mən də unuduram. Yəni, o mənim üçün olmur da, yəni sevgi olmayıb onda, təbii ki. Yəni, var da elə bir insanlar var. Arzulamazdım amma. Deməli, Oksana Rəsulova və Ziya Ağa, onlarla işləmək necə idi? Mən bu sualı onlara verərdim, amma siz gəlmişsiniz, sizə soruşam. Siz onlara nə öyrəndilər sizdən? Yox, biz, mən deməzdim ki, onlar məndən öyrəndi, hətta mən də onlardan çox şey öyrəndim. Bizim sənə... Bizim sənətdə, bizim ustadlarımız da belə deyirdi, Allah rəhmət eləsin, Məlik Dadaşova, mənim diplom müəllimim olub. 94-cü ildə, mənim son kursumda dərs istəyəndə, bizim diplom tamaşamızda, artıq 70-dən çox yaşı var idi. Bir... Obrazı rolumuza uğrunda söhbət edirdi, danışırdıq. Bir fikir söylədim, dayandı, baxdı mənə. Dedi, bax, görsən ki, mən neçə eldə heç belə bir yanaşma, belə bir münasibət görməmişdim. Yəni, mən özüm məhdəl qaldım. Dedim, bəlkə indi müəllimdir. Mənim
Ama sonra zaman keçdikdə, mən gənclərlə işləyəndə, gənclərin fikri mənim üçün maraqlı olanda, mən onda Məlik müəllimi başa düşdüm ki, bəli, bizim sənətin zirvəsi yoxdur, biz həmişə öyrənirik. Yəni 70 yaşımız da olsa, 80 yaşımız olsa da biz öyrənirik. Ziya ağa ilə biz bir tamaşada biz oynamışdıq, amma Aksana xanım mənim üçün doğrudan da çox maraqlı idi. Mən bizim tamaşadan öncə onun bir tamaşasına baxmışdım və o xanım da bizim aktrisamızda olan o zəhmətkeşlik, o əzimkarlıq, o əziyyət, o necə bizim tamaşanın uzanmasının səbəbi də o oldu ki, ikinci heyətin Aksana xanım tam hazır olmamış səhnəyə çıxmaq istəmədi. Bu doğrudan da mənim üçün sevindirici ki, aktyor, aktrisa öz üzərində işləyir. Gənclər həqiqətən də, yəni hazır olmamış tamaşaçı qarşısına çıxmaq istəmirlər. Bax, var elə bir proyektlərdə olmuşuq ki, belə bir layihələrdə olmuşuq. Tez bir aya, ona günə, nə bilim, hazırlayıb tez tamaşaçı qarşısına çıxmaq istəyirlər, tez tanınmaq istəyirlər, tez belə tamaşaçıların rəğbətini qazanmaq istəyirlər. Amma o bir dəfə, iki dəfə olur. Amma nə vaxt ki, aktor, aktrisa bir rol üzərində çoxlu işləyir, bax, o tamaşanın ömrü uzun olur və onda tamaşaçılar daha çox sevirlər onu. Və mən ona görə də... Mən ona görə də Aksana xanım və Ziya bəy alqışlayıram ki, onlar öz üzərində işləyən aktorlardır. Məsələn, Ziya bir neçə teatrda işləyir və öz teatrıdır da, yəni M teatr həm də onun teatrı. Yəni M teatr mənim teatrım, həm də sizin teatr, sənin teatrındır. O hər gün ora gəlir. Məsələn, mən hər gün gedə bilmirəm də müəyyən bir səbəblər. Amma Ziya dəfələrlə gəlir, məşqlərə baxır. Hətta artıq tamaşa, gənclərlə tamaşa işləyir. Bax, gənclərin bu cür zəhmətkeş olmağı, əzimkeş olmağı doğrudan da sevindiricidir. Yəni, teatrımız yaşayır və yaşayacaq inşallah. Əla. Bugün bizim əsas mövzumuz məktublardır və bizim ağlımıza qısa bir rubrika gəldi. Keçmişdən məktublar rubrikası. İlqar müəllim, bugün sizə bəzi qadınların məktubları var. Onları səsləndirəcəm mən sizə. İstəyirəm ki, onları siz tapasınız ki, məktub kimdən gəlib və ona ürək sözlərinizi çatdırasınız. Olar. Hazırsa başlayaq. Başlayaq. Həyəcanlanmayın. Birinci məktub. İlqar, mənim uşaqlıq illərim, nəinki uşaqlığım, bütün ömrüm demək olar ki, müharibə dövründə keçib. Belə çətin həyata baxmayaraq, məni məhkəmənin qərarına əsasən tonqalda yandıracaqlar. Amma buna baxmayaraq istədim ki, son məktubum məhz sənə olsun. Fransadan sevgi ilə... Janna d'Arc. Bravo. Keçək ikinci qadının məktubuna. Salam İlqar. Mənim həyatda hər şeyim var. Ərim, oğlum, evim və sərvətim. Amma mən heç nəyə baxmadan bunların hamısından imtina edirəm. Səninlə sağollaşmaq istəyirəm, çünki birazdan özümü qatarın altına atacam. İlqar müəllim, müəllif kimdir? Bildim. Anna Karenina. Anna Karenina, bəli, Anna Karenina. Anna Karenina, ürək sözləriniz nə ola bilər? Mən də axırı dəfə məktəb vaxtı bu əsərlə tanış olmuşdum. Bilirsiniz, insan doğrudan da elədir də, yəni hər şey olur və nə isə... Bunun ehtiyacı olurmu deyim. Məsələn, bax, söhbət vardan, dövlətdən, yəni ailədən getmir. Amma bir mənəvi bir dayaq və bir isti bir yer axtarır da. Və onları da tapmayandan sonra doğrudan da insan özünü qəsd eləmək istəyir, bu dünyadan köçmək istəyir. Və hətta qazandığı insan var ki, məsələn, qazandığı o yaxşılıqları itirməmək üçün görür ki, hər şey pislikdir. Və insan bunları itirməməkdən ötürü özünü məhv eləmək istəyir ki, qoy elə yaxşı olaraq mən dünyada qalım. Son məktubumuza keçək. Keçək, Məkariyanda. Axşamınız xeyir, İlqar müəllim. Dəniz səyahətində olsam da belə, içimdə bir soyuqluq var sanki. Cavan bir oğlanla tanış olmuşam. Amma sevginin sonu heç də yaxşı görünmür. Hal-hazırda ikimiz də suyun içindəyik, amma öz xoşumuzla suyun içində girməmişik. Icebergin başı batsın. Titani. Roza xanım. Roza xanım hər şey olduğu kimi danışmır. Hər ikisi suda deyil idi. Roza xanım suda deyil idi. Dəfələrlə sübut olunub.
qəhrəmanı o taxtanın üzərinə götürməmişdi. Biz sizinlə müsahibə hazırlaşanda maraqlı bir şəkildə rast gəldik. Dedim ki, sizdən soruşaq, görək. Bura səhv eləmirəmsə sizin ata yurdunuzdur. 2021-ci ildə çəkdirilib şəkil. Elə axırıncı dəfə 2021-də olmuşdunuz ora? Yox, ondan sonra da bir dəfə getmişəm. Gözləriniz parıldadı. Hə, təbii, atam 11 yaşından çıxıb oradan. Yəni, biz Bakıdan, Abşeronda anadan olmuşuq. Amma doğrudan da yardımlı, hamı üçün öz diyarı, öz eli xoşdur. Yəni, doğrudan həyəcanlandı. Ümumiyyətlə, mən biraz doğrudan da elə bağladım. Yəni, şəhər mühitində böyüksəm də, amma uşaqlığımız o rayonda keçib və qohumların ətrafında keçib. Həmişə də məni çəkir, həmişə də məni çəkir. İlyam əlim, sizin bilirəm ki, çox maraqlı və xatirələrlə dolu uşaqlığınız olub. Bəzi faktları ona görə istədik ki, sizdən konkretləşdirək. Blitz formatında çox qısa bir suallar hazırlamışıq. Onlara düşünmədən cavab verin. Ağlınıza ilk nə gəldisə o cavab verin. Buyurun. Deməli, uşaqlıqda ən sevdiyiniz yemək? Ən sevdiyim yemək ləvəngi olub. Uşaqlığınızın ən sevdiyi oyun? Uşaqlığınızın ən sevdiyi oyun? Ən sevdiyim oyun bu incə hisslərin kinolarına baxırdıq. Mən oxusat düzəldərdim, həmişə oxusat atardım. O şəkilləri görmək istəyərdim. Yoxdur. Uşaqlığınızın oyuncağı nə idi? Uşaqlığımızın oyuncağı, yumru belə şariklər var idi, şişə. Dəmir yolundan yığırdıq, onları oynayırdıq biz uşaqlıqda belə. Bir-birinə vururduq, götürürdük. Yəni, kimin kim vurdun, onu götürürdün. Uşaqlığınızda kim olmaq arzulayırdınız? Uşaqlıqdan mən elə aktor olmaq istəmişəm, sözün üzrünə. Yəni, yeni, lap belə 10-12 yaşımdan biz Mədəniyyət evinin yaxınlığında yaşayırdıq. Və orada teatr dərnəyi olurdu və ora gedirdik, orada məsələn o məşqlərə baxırdıq. Uşaqlıqdan elə aktor olmaq istəmişəm. Sadəcə olaraq orta məktəbi yaxşı oxumadığım üçün mən 3 il kəsilmişəm. Olsun, hədəfinizə çatmışsınız. Uşaqlıqda ən çox nəyə görə danlanmışsınız? Uşaqlıqda həmişə qardaşıma görə danlanırdım. Məndən 2 yaş kiçik idi qardaşım, o biraz dələduzu idi. Və uşaqlıqda, məsələn, dal aşardı, nə biləmə, qonşuların bağına girərdi. Məsələn, kimdəsə ya velisəbət olanda, ya o uşaq o vaxt düzəldmə olurdu. İndi şey deyirlər ona, kimisə alırdı əlindən oynayırdı, həmişə valideyni gəlirdi. Atam da həmişə mənə danlayırdı ki, sən evin böyüksən də, bununla qardaşına məşğul ol, qardaşın. Hətta ona görə mən küncdə də qalmışam. İndi çox maraqlısı budur ki, yəni maraqlısı budur ki, yəni qardaşım sadəcə bir qaynaqçıdır və yaşadığım qəsəbədə, Ceyranbatanda son bu 3-5 ilə qədər də deyəndə ki, İlqar deyirlər, hansı İlqar deyirlər, Azadın qardaşı. Hətta. Uşaqlığınızın ən sevdiyi nağılı? Sözüncüz belə nağılları çox sevməmişəm mən. Elə də sevməmişəm uşaqlıqda nağılları. Real hadisələr, indinin özündə də reallığı daha çox xoşlayıram. Amma belə baxanda elə o Məlik Məmməd oxuyardıq, yəni o vaxt hamı oxuyurdu da onları. Yadımda qalan elə odur. Uşaqlığınız hansı film və ya hansı tamaşaya daha çox bənziyir? Belə deməzdim, amma uşaqlıqda ən çox sevdiyim film 7 ol istərəm olub. Teatrda canlandırdığınız rollara baxanda, görürük ki, Shakespeare-in Otellosu, Charles Dickens-in Oliver Twist-in maceraları var. İngiltərə bu maraq sizdə çoxdan oyanıb. Ən sevdiyiniz yazar kimdir onlarda? Təbii, yəni, deməzdim ki, məsələn, çox belə oxumuşuq, biraz yalan olar. Amma oynadığımız rolları və yazılan əsərlər, yəni müəlliflər, onları təbii ki, oxumuşuq. Charles Dickens-də, Shakespeare-i də. Bunları oxumuşuq da, yəni oynadığımız və mənim üçün doğrudan da London səfəri doğrudan da maraqlı idi. Niyə görə? Mən o həyatı görmək istəyirdim, yəni o London şəhərini... Oradan sizin şəkilinizi də hazırlamışıq, London səhərinizdən. Bu Temza çayın
gəzməyə çıxanda çox İki maraqlı fərqli geyimdəsiz özdə bu. Bir yağışdaydı möhkəm. Elə həmin gündür. Çox qəribə bir hava oldu. Biz elə bil ki o Temza çayını gəzəndə həm yağışa düşdü, həm gün. Gün də çıxdı, yağış da yağdı. Bir gün ərzində. Bir gün yox, bir yarım saatin ərzində oldu. Yarım saatin ərzində oldu. Və doğrudan da biz bir dördüncü kin məşhur aktyor olub. Biz Grigori Gorinin dördüncü kin piyesini işləyəndə Cənnət xanım Səlimova. Biz ümumiyyətlə o aktyorun həyatını oxuyanda gördüm ki, doğrudan da o Temza çayı və... Onunla bağlı maraqlı videosu da hazırlamışıq, göstərəcəm. Hə, laf yaxşı. Siz ora çox qeyri-adi turist kimi getmişdiniz. Adətən insanlar gedir, Big Ben'ə baxır, küçənin, yəni tanınmış küçələri gəzir. Siz isə teatrları gəzirdiniz. Təbii də, Londona gedəsən, orada Drury Lane teatrını, Globus teatrını, sonra Kral Opera teatrını görməmək, ümumiyyətlə, muzeylərimizi çox təəssüf eləyirəm ki, az oldu da, yəni az oldu deyəndə ki, elə bir vaxtda düşdü ki, bu Kraliçanın 70 illik o kral 70 illiyi keçirilirdi və şəhər doğrudan da gəzmək mümkün deyil idi şəhəri. Biz hətta elə olurdu ki, 3 dayanacaq piyada gedirdik ki, harası gedib çatmaq üçün, yəni maşınımıza minmək üçün də, yəni şəhərdə gəzmək mümkün deyil idi. Bir iki gün, bax, şəhər çox belə qarışıq oldu və zaman bizim elə bir ki, məkandan məkana getməyimiz, məsələn, muzeyə gezmək, mənim arzum idi ki, orada Şeyx Səfin xalçasını görmək, çox təəssüf edirəm ki, mən onu görə bilmədim. Daha aydın olsun deyə təklif edirəm həmin səyahətinizdən 3 videonu göstərək və sizin şəhərinizi dinləyək. Olar. Biz Temza çayındayız. Benden arkada Globus tiyatrı. Bəli, elə videoda göründüyü kimi o Globus tiyatrı artıq 500 ildən çoxdur tiyatr fəaliyyət göstərir və bugünə qədər də öz ənənəsini saxlayır. Və orada ən maraqlısı odur ki, yəni orada parter deyilən yerdə orada tamaşaçılar ayaq üstə tamaşaya baxır indiyə qədər. Yəni, o ənənəni indiyə qədər də qoruyub saxlayır. Əyləşməyə yeri yoxdur. Var. Orada lojalarda var yer. Məsələn, müəyyən yerə var. Amma ki, o aşağı olan parter, orada hamı ayaq istəyir. Maraqlı da heç vaxt görməmişəm. Yəni, indiyə qədər də o ənənəni saxlayırlar. Və çox təəssüf edirik ki, biz tam oranı gəzə bilmədik. Yəni, gəzə bilmədik. Yenə də bir dənə Drury Lane teatrını və onun içini, muzey kimi biz gəzə bildik. Həmən o Drury Lane teatrı, o 4-cü Georg, 4-cü kin işləyən teatrdır. Gəlin, ona da baxaq. London, İmperski teatr. İnşallah Otello oynamaq ümidi ilə. Bu İmperski teatrdır. Otello-nu orada oynamaq istəyirsən. Hə, təbii ki. İndi düzdür. Orada Drury Lane teatrı, bax, indi hal-hazırda ekranda görünür. Orada ən maraqlı mən nəyi demək istəyirdim? Həmən dediyimiz 4-cü kin, 4-cü Georg'un zamanında yaşayıb. Və bu kralı həməşə təni eləyirdilər ki, sən aktyorla dostluq edirsən, bu cəmiyyətdə yaxşı qarşılanmır. Və dəfələrlə ona bunu deyirdilər və sonda bu kralın... Son sözü demin, spoiler verməyək. İzləyicilərimiz elə videodan görsünlər. O hekayənin sonunu istəyirəm ki, elə videodan görsünlər. Çox maraqlı hekayədir. Drury Lane teatr. 4-cü kin bu teatrda işləyir. 4-cü gör da o vaxt yaşayır. Onlar dost olur. Bir gün krala deyiblər ki, sən aktyorla dostluq eləyirsən, bu sənin nüfuzunu aşağı salacaq. Kral onlara yaxşı bir cavab verir. Ay bədbəxtlər. Bir vaxt deyəcəklər ki, 4-cü gör 4-cü kinin vaxtında yaşayır. Aktyorlara belə dəyər vermək lazım. Çox bəyəndim. Həqiqətən də, həqiqətən də. Yəni, bu, doğrudan da, aktyor dəyər verilməlidir. Yəni, hal-hazırda, bu günləri də bizim bəzi müəyyən aktyorlar var ki, doğrudan da hələ də... Çox çətinliklə, məsələn, həyatını yaşayır, məsələn, dəyərini almayıb, yaxşı aktyorlarımız var.
Və həqiqətən də, baxın, Sovet dönəmi oldu da Azərbaycanda, düzdür 70 illik. Nəsizlə mədəniyyət naziri adı çəkə bilərsiniz? Amma nəsizlə aktör adı çəkmiyorlar. Bax, bu 70 ildə düzdür. Həqiqətən də belədir. Mən yenə deyirəm, təbii ki, hamı işləməlidir, hamının öz yeri var. Amma biz aktörlərin, ümumiyyətlə, sənət adamlarının dəyərini verməliyik. Tam razıyam sizinlə. İlqar müəllim, İngiltərə ilə bitirsək də İngiliz sayığı getmir. Çox sağ olun gəldiyiniz üçün. Təşəkkür edirəm. Yeni tamaşalarınızdan sonra yenidən görüşmək ümidi ilə. Çox sağ olun. Siz sağ olun. Təvəkkül yerə də çox sağ olun. Dəyərli tamaşaçılar, bugünkü verilişimiz də artıq bitmək üzrədir. Bilirəm, bir nəfər belə olsa verilişimizin bitməyini istəmir. Amma musiqili qonağımız Gülnar bir nəfər oxuyacaq.